Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Mayın 10-una gözlənilən hava proqnozu açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən redaktor Aza verilən xəbərə görə Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Havanın temperaturu gecə 11-16 isti, gündüz 18-23 isti olacaq. Azərbaycanın rayonlarında əsasən yağmursuz keçəcəyi, lakin gündüz bəzi dağlıq və dağ ətəyi rayonlarda yağıntılı olacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli olacağı, şimşək çaxacağı, dolu düşəcəyi, yüksək dağlıq ərazilərdə qara keçəcəyi ehtimalı var. Havanın temperaturu gecə 10-15 isti, gündüz 20-25 isti, dağlarda gecə 3-8 isti, gündüz 11-16 isti olacaq.